Heydər Əliyevin Kremldəki iş otağı o vaxtı 15 saylı korpus adlanan binada yerləşirdi. Hazırda həmin bina Rusiya prezidenti Vladimir Putinin Kremldəki iqamətgahı hesab olunur. Heydər Əliyevlə ilk dəfə 1982-ci ilin noyabrında tanış olan Camal Camalov deyir ki, böyük siyasətçi o vaxt Leonid Brejnevin dəfninə gəlmişdi və elə həmin ilin noyabrın 26-sında Heydər Əliyevin canlı çıxışını dinləmək şansı da olub. 22 dekabr 1982-ci ildə mən Heydər Əliyevin katibi kimi fəaliyyətə başladım. Mənim əsas işim Heydər Əliyevin ünvanına Kremlə gələn müraciətlər barədə qeydlər hazırlamaq idi. Hər il təkcə ilə Azərbaycandan Heydər Əliyevin ünvanına Kremlə 3000-dən çox müraciət daxil olurdu. Kremldə heç bir rəhbərin ünvanına bu qədər müraciət olmurdu. Bütün əsərlərinə sosial, iqtisadi və mədəni inkişafına rəhbərlik etmək, Sovet hökumətinin iqtisadi inkişaf strategiyasını istiqamətləndirmək, xarici dövlətlərlə qarşılıqlı münasibətlərə yaradılması kimi məsuliyyətli və çətin işlər məhz Heydər Əliyevə tapşırılmışdı. Camal Camalov deyir ki, bütün əsərlərin rəhbərliyi Baykal-Amur magistralının ölkə üçün nə qədər vacib layihə olduğunu da anlayırdı. Lakin Qarbaçov bu layihənin üstünə nədənsə xətt çəkirdi. 75-ci ildə başlanmış istoriya BAM. 1975-ci ildən BAM-ın tarixi başladı. Heydər Əliyevin BAM-a çox çətin səfəri baş tutdu. Heydər Əliyev Bratskda, Xabarovskda, İrkutskda, Komsomolsk, Naamurda oldu və mümkün olan hər şeyi etdi. Bundan sonra BAM-ın tikintisinin davam etdirilməsi ilə bağlı Mərkəzi Komitəyə xüsusi qeyd hazırlandı. Qarbaçov Mərkəzi Komitəyə BAM-ın tikintisinin davam etdirilməsi ilə bağlı müraciəti təxirə saldı. Həmçinin Severomuyski tunelinin tikintisini də dayandırdı. O cümlədən xaricdən gətirilən 8000-dən çox texnika, maşın, avadanlıq, hər şey demək olar ki, atıldı. Heydər Əliyev əslində Qarbaçovun bu qərarının şəxsinə qarşı münasibətdən olduğunu yaxşı anlayırdı. Fakt budur ki, Stalin və bir çox başqa liderlər BAM-ın ölkə üçün lazım olduğunu başa düşürdülər. Lakin nədənsə Mikhail Qarbaçov bütün bunları tarixdən sildi. Это необходимо для страны, но почему-то Михаил Сергеевич вычеркнул эту всю историю. Camal Camalov deyir ki, Heydər Əliyev Ermənistan ərazisindən keçməklə Ordubada yol çəkilməsi ideyasını da hələ 1985-ci ildə vermişdi. Bu, indi Zəngəzur dəhlizi adlanan yoldur. Heydər Əliyev bu layihəni SSRİ Müdafiə Naziri Dmitri Ustinovla müzakirədə edibmiş. Lakin 1985-ci ildə Ustinov qəfil vəfat edir. Zaxodit Ministr Obrona SSR Sokolov Sergey Leonidovich. 1986-cı ildə Heydər Əliyevin qəbuluna SSRİ Müdafiə Naziri Sergey Sokolov gəldi. Həmin gün Əliyevin qəbul günündə müdafiə naziri ilə görüş yox idi. O mənə Ustinovdan bir qovluq qaldığını və qovluqdakı məsələni Heydər Əliyevlə müzakirə etmək istədiyini söylədi. Bildirdi ki, Ustinov Astaradan başlayıb İran sərhədi boyunca Sədrəyə kimi hərbi məqsədli yol çəkməyə planlaşdırılmış. Bu yol SSRİ-nin qoşunlarının cəld dislokasiyası üçün 4 zolaqlı olmalıymış. Azərbaycan tərəfi bütün sənədləri imzalayır. Ermənistan tərəfi isə Mincivandan Ordubada kimi 43 kilometrlik yolun çəkilməsinə razılıq vermək istəmirmiş. 1986-cı ildə SSRİ Ali Sovetinin yaz sessiyasına Ermənistanın nümayəndə heyəti gəlir. Dəmirçiyan və Abramyan Heydər Əliyevin qəbulunda olurlar. Hətta bu yolun tikintisinə də başlanılır. Mincivandan Nüvədiyə kimi yol çəkilir. Lakin bununla da hər şey bitir. Və baxın, üstündən neçə il keçir, biz yenə həmin yolun inşasına qayıdırıq. Gərgin iş və SSRİ rəhbərliyinin qısqançlığı Heydər Əliyevin fəaliyyətinə süni maneələrin yaradılması onun səhhətində problemlərə səbəb olur. 1987-ci ilin 20 oktyabr tarixində Heydər Əliyev SSRİ Nazirlər Sovetinin sədrinin birinci müavini vəzifəsindən azad olunmaqla bağlı ərizə yazır. 23 noyabrda isə bütün işləri təhvil verib Kremli tərk edir. Onun Kremlə növbəti səfəri isə daha əzəmətli, müstəqil Azərbaycan prezidenti qismində baş tutacaqdır. Zahir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva.